Rəqib üçün təhlükə yaradan şişiklər. Bu görə Interin bu hücumu ilə nəticələnəcək. Yenə də geriyə ötürmə. Abuşov. Diktor stadionda yalan elədi. Ən azı 4 dəqiqə. Tamaşaçılar mənə elə gəlir ki, bu oyuna baxmaqla heç nə itirmədilər. Yenə də deyirəm, ola bilsin ki, bəlkə yüksək səviyyəli, məzmunlu... Yəni, iki sürət yox. Sürət yox. Sürət yox. İstiqamət dəyişdirəsi olsaydı, çox qapı olacaq. Zahir, bana bakı dəyək.